Havaların isinməsi ilə bölgələrdə ilan və əqrəb sancması artıb. Bu halla qarşılaşarkən nə etməli? Əksər insanlar ilan sancması halı ilə əsasən kənd təsərrüfatı işləri görərkən rastlaşırlar. İlə buna görə də kəndlilər sahədə çalışarkən əvvəlcədən etibarlı ayaq geyimlərindən və əlcəklərdən istifadə etməlidirlər. Bu, iş zamanı qismən də olsa insan həyatını suğurtulamış olur. Biz iş görəndə sapoq geyinir. Uzun rezin sapoqlardan. Onların əlimizdə əlcək ki, yəni vurub eləyəndə də onlar biraz qanlı oldular, dişi batmayın. Amma yuxa geyinində, hə, bilməyirsən, işləyə-işləyə, başın qarışıb da gödüm vurdu ayağınla. Bəzi kəndlər tarla işlərini sürünənlərin gün ərzində az müşahidə olunduğu vaxtlarda icra edirlər. Əsas işimizi səhər-səhərində görürük. Səhərində də ilan əqrəbzad olmur. Günorta vaxtı kloklara vurulur. Ondan sonra işlərimizi də atlarla görürük ki, İlan zat sancmasında. Geyimlər də əlcəklərdən zatdan istifadə edirik ki, ilan əllərin sancmasın, əqrəb vurmasın. Qabaqlayıcı tədbirlərin görülməsinə baxmayaraq yaz və yay aylarında ilan və əqrəb sancması hallarına daha çox rast gəlinir. Təkcə son günlərdə Cəlilabad rayonunda 3 nəfəri ilan, 7 nəfəri isə əqrəb sancıb. Xəstəxanaya müraciət edən vətəndaşları dinlədikdə məlum olur ki, ilan sancan zaman kənar şəxslər tərəfindən xəstələrə müəyyən müdaxilələr edilir. Bunlara ehtiyac yoxdur. Xəstəni həyəcanlandırmaq olmaz. Həyəcanlanmaq ürək döyüntülərinin, ürək işinin artması səbəb olur. Bu da zəhərin bədəndə tez yayılmasına real imkan yaradır. Hazırda da bölgələrdəki bütün xəstəxanalar yay mövsümü ilə əlaqədar olaraq lazımi miqdarda ilan və əqrəb sancmasına qarşı zərdablarla təchiz olunub. Qeyd edək ki, bu dərman preparatları baha olduğu üçün dövlət tərəfindən vətəndaşlara pulsuz verilir.